Ucar rayonunda ana və qızın ölümü ilə nəticələnən qəzanın görüntüləri yayılıb. Hadisəni törədən sürücü saxlanılıb. Görünür ki, yolu keçməyə çalışan piyadalar 31 yaşlı Turbənd İskəndərova və qızı 5 yaşlı Ayşən İskəndərli sürücü Rəşad Cavadov tərəfindən vurulublar və hadisə yerində keçiniblər. Bakı-Qazax avtomobil yolunda baş verən qəzaya görə avtomobilin sürücüsü Cinayət Məcəlləsinin 263.3-cü yol hərəkəti və nəqliyyat vasitələrinin istismarı qaydalarını pozma, ehtiyatsızlıqdan iki və ya daha çox şəxsin ölümünə səbəb olduqda maddəsi ilə ittiham edilərək barəsində 4 ay müddətinə həbs qəti imkan tədbiri seçilib. Hazırda iş üzrə zəruri istintaq tədbirləri davam etdirilir.